Sual verilir ki, artıq qalan yeməyi küçə heyvanlarına verməyən zibilə atan yolda yaralı iti istənilən halda baytara aparmayanın namazı Allah dərgahında necə görünür? Tam səmimi cavab verin. Yəni yeməyi atmaq barəsində əlbəttə yemək atılmamalıdır. Yəni insan yeməyi əgər artıq qalıbsa belə, onu heyvanlara verməsi əlbəttə ki, yaxşı bir yəni haldır. Yaxşı haldır. Çünki bu Allahın nemətinə qarşı nankörlük də ola bilər. Nə qədər insanlar vardır ki, yəni sənin atdığın o yeməyə, zibilliyə atdığın yeməyə o insanların, demirəm heyvanların, insanların, bəlkə də milyonlarla insanların yəni ona ehtiyacı vardır. Hətta bir hədisdə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "Əkrimul xubz", yəni çörəyə hörmət edin, yəni insan onu atmamalıdır. Və yaxud da artıq yeyiləcək dərəcə deyilsə, heç olmasa heyvanlara versin ki, onlar yesin, yəni istifadə olunsun. Yox, o ki, qaldı namaz məsələsi, əlbəttə ən üstün olan namaz. Namaz qılarsa, yəni bunlar ikinci dərəcəlidir. Yəni bunlar, yəni heyvana baxması, yəni insanda əsas məsələlərdən deyildir. Amma sözsüz ki, onlara baxmaqda savab var. Amma ən böyük əmir insanın namaz qılmasıdır. Əmri tərk etmək bu cinayətdir. Və itə baxması və digər Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hər bir ciyəri yaş olana insanın baxmasında ona savab var. Yəni ciyəri yaş olan nə deməkdir? Yəni canlıya. Hər bir canlıya insanın baxmasında, ona yardım etməsində, xidmət etməsində insana savab vardır.